Qubada qastrol səfərində olan İrəvan Dövlət Azərbaycan Dram Teatrının direktoru, əməkdar mədəniyyət işçisi, sənətşünaslıq üzrə fəlsəfə doktoru İftixar Piriyev tamaşadan əvvəl jurnalistlərə müsahibəsi zamanı bildirib ki, teatr deportasiya həyatı yaşayan bir mədəniyyət ocağıdır və onların qubalı izləyicilərə təqdim etdikləri tamaşa da məhz müxtəlif dövrlərdə ermənilərin Azərbaycan xalqının başına gətirilən müsibətlərindən bəhs edir. İrəvan teatrı deportasiya həyatı yaşayır və özünün repertuarında olan əsərlərlə daima vətənpərvərlik ruhu aşılayır və bu məqsədlə bölgələrimizdə dönə-dönə səfərlər edir, qastrol səfərlər həyata keçirir. Bu günkü tamaşa mənim müəllif olduğum Soyqırımı Tarixinin Dastanı adlanan əsərin üzərində hazırlanmışdı və bu tamaşada həm Azərbaycan xalqının başına ermənilər tərəfindən gətirilmiş soyqırımı hadisələri, soyqırımı demək faciəsi nümayiş etdirilir. Bu tamaşa ilə biz bugün Quba şəhərindən qastrol səfərimizə start veririk. Daha sonra 12 dekabr Ulu Öndərin anım günü ərəfəsində Balakən şəhərində davam etdirəcəyik. Ondan sonra 17, 18, 19 dekabr tarixlərində Sabirabad, İmişli, Ağcabədi-dəki, deməli, Taxta Körpüdə yerləşən Laçınlı qardaşlarımızın önündə və Samux rayonunda deməli, bu tamaşanı oynayacağıq. Bəşir Səfəroğlu adına Mədəniyyət Mərkəzində nümayiş olunan Soyqırımı Tarixinin Dastanı səhnəsərində ermənilərin xalqımızın başına gətirdikləri müsibətlər, xüsusi amansızlıqla diri-diri yandırılan türklərin, kürəyinə qaynar samovar bağlanılaraq susturulan Aşıq Nəcəfin acı taleyi, qadınların və uşaqların ah naləsi və digər vəhşiliklər öz əksini tapıb. Çətin məqamlarda Nuru Paşanın Türk bayrağı altında qoşunu ilə Azərbaycana gəlişi, milli qəhrəmanımız Mübariz İbrahimovun nəşinin vətənə gətirilməsi səhnələri və Prezident İlham Əliyevin o zaman dediyi "Biz hər birimiz torpaqlarımızın azadlığı uğrunda şəhid olmağa hazırıq, təki vətən sağ olsun" sözlərinin səsləndirilməsi tamaşaçılara böyük ruh yüksəliyi bəxş edib. Vətən oğullar, biz hamımız şəhid olmağa hazırıq. Təki vətən sağ olsun.
Onu da qeyd edək ki, səhnə əsərinin quruluşçu rejissoru və tərtibatçı rəssamı əməkdar mədəniyyət işçisi İftixar Piriyev, musiqi tərtibatı Çingiz Xəlilovdur. İzləyicilər göstərinin sonunda səhnə əsərini ayaq üstə gürultu ilə alqışlayıblar.